Salam, hörmətli izləcilər. Bu güvən toprudan düzxəttli və paralel hərəkət görməsindən izahlara başlayırıq. Test A1. çevrə və düzxəttli bərabərsürətlərin izahlarını paralel xətlərlə, paralel alanlar, sonra B-lər, bütün hamısının A-B tərəfindən sonra sonra C-lərə də indi baxaram və izah edərəm. Test A-dir. X oxu istiqamətində mərkəzə köçürəyəm, onda sərgərli olur. sonra. Birinci sual. X oxu istiqamətində düz xəttli bərabər sürətlə, deməli səndə V konstant olmalıdır. Düz xəttli bərabər sürətlə hərəkət edən cismin yer dəyişməsi buq hissəsinin zamanla onun düz xəttli bərabər sürətlə hərəkətdə S ilə T, S = VT düsturundan S = VT yazılmalıdır. Düz, asılı, düz olması lazım. Düz xəttli bərabər sürətlidir. A b 2 hərəkət tənliyini veribdi x = 3 üstəcəli 6t şəklində. Bizim e, düzxəttə bərabər şərtlə hərəkətdə hərəkət tənliyi x = x0 + vt-dir. v bizdə nə oldu? Burada v burada isə 6. Deməli vimiz nəymiş? 6 imiş. Burada da deyir ki, cismin sürəti nə qədər? 6 olar. Cavab b b. Növbəti suallara keçirik. 70 nömrəli sual. Cismin cehdi yolun zamanına nasıllıq grafiki verir. Esnən teyni. Asıllıq grafiki. 4. saniyen sonunda cismin süratini izahlı. Demek ki, esnə verif 10 verif. 10 metr. T grafikdən görünür ki, 2 saniyedir. Baxın, burada 10 götürdü isə, buradan 2-ni götürdü. E, Demek ki, S bərabərli VT düsturuna. S yerine 10. T ni yerine 2, vurak V B yazıram. V'de 10 12'ye bölende 5 metri bölü saniyədə cavabımız. Burada da deyir ki 4-cü saniyənin sonu. Biz hərəkətə baxanda görürük S ilə T düzə asılıdsa bu o deməkdir ki s sən, sənin qrafikin düz xəttli bərabər sürətli hərəkətin qrafikidir. Yəni burada eee v konstantdır. S 4-cü saniyəyə desin, S 5-ci saniyəyə desin, 3-cü günün sonu desin, 10-cu dəqiqə desin, 5-ci saat desin fərqi yoxdur. Düz xəttli bərabər sürətli hərəkətdə sürətimiz nə olur? konstant olur. Yəni cavab 5 olaraq qalacaq. Cavab D deməkdir. 4. Sürətin proyeksiyasının zamana asılıq qrafiki şəkləşən cismin hər e, cisim hərəkət müddətini neçə dəfə dəyişir? Hərəkət müddətinin dəyişmək yadda saxlayın ki, T oxunu neçə dəfə kəsib deməkdir. Yəni burada gördüyümüz bu T oxu var idi. T oxunu görür müsəddəfə kəsib. Baxaq. 2-nin burdakı T oxunu neçə dəfə kəsi? Va, bir dənə burada, bir dənə burada. 2 dəfə. 2 dəfə kəsdiyinə görə cavab 2-dir. Növbətci cismin A nöqtəsindən B nöqtəsinə yarım çevrə üzrə hərəkət edir. Məhz zamanında cismin yerdəyişməsi. Yerdəyişmə nəyidir? Cismin başlanğıc və son nöqtəsinin birləşdirilən istiqamətlənmiş düz xətt parçasıdır. Burada yerdəyişmə balacadır. Va, kiçikdir. Yerdəyişmə bu birləşdirsən artır. Birləşdirsən artır başlanıq və son vəziyyət birləşinə istiqamətlənmiş düz xətt varsa. Burda isə yerdəşmə ilə diametrdir. Sevrədə biz bilirik ki ən böyük vətər ilə onun diametrinə bərabərdir, düzdür? Bizim də yerdəşməmiz ilə diametr olduğu, yəni burada ən böyük yerdəşmə nə olacaq? T5 də olacaq. Chtafta baxasaz, T5 də ordakı. Növbəti suala keçək. Devam edelim. 6 nömrəli sual. Bərabər yavaşlayan. Bərabər yavaşlayan A konusundan demek. Yəni A konusu S bərabər A tek vadı bölək 2 düsturundan A konustantı ise 2 zaten sabit edildi. S t ile kvadratik aslında. Yani t ile kvadratik aslında. Yani cevap yuxarı da olabilir, belə de olabilir, belə de olabilir. Sonra ə e, belə də ola bilər, belə də ola bilər. Bizdə indi eyniləşəyə yavaş yana ard eləmək lazımdır. Ancaq yuxarı gedirsə eyniləşən, ancaq aşağıdan başlayıb aşağı gedirsə eyniləşən. Və burada məsələn yuxarı gedir, intisi biraz azdır, ağzı aşağı. Çömçə deyirəm buna. Çömçənin ağzı aşağısa bərabər-tək bərabər, bərabər yavaşlayan. Burada aşağıdan başlaydı çömçənə az yuxarısa bu da bərabər yavaşlayandır. İndi ona uyğun olan cavab B bəndi düz xəttli bərabər sürətli lazım deyilir. Bəndi lazım deyilir. D bəndi ümumiyyətlə belə bir qrafikdir. Yəni bu Burda bərabər təcəllər xətti hissəsində düstur bərabərsizliyi bir grafik yoxdur. Cavab ya A-da yavaşlandı, ehtişti, cavab C bəndi. 7 nömrəli sual sürətin pros zaman asılılığı. V0 başlanğıc sürətim nədir? 15 idi. Yazıram V0 = 15-dir. V son sürətin. Baxın, burada son sürətə gəlib bura belə boylansam, nə görsəm? -15 görsən, t 6 saniyə müddətində, yəni buranı götürürük. T6 saniyə düsturumuz necə idi? Təcila bərabərdir V - V0 / T. V biz sonda duran - 15 - V0 15 / T də aldıq. Bu da mənf -15 - 15 - 30 - 30.36-yə böləndə -5 m/s2. Böl Elə burada həll eləyib cavabı tapıb müsbət tapsan da -5 götürə, götürə bilərsən. Niyə? Çünki aşağıya gəlirsə deməli tənlik mənfi. nəbət suallara keçirik. 8 nömrəli sual. Maddə nöqtə A B C D E trayektoriyası A B C D trayektoru üzrə hərəkət edir. A nöqtəsindən D nöqtəsinə 4 saniyə çatır. Sənin vaxtın 4 saniyədir. Yo yola görə orta sürət S yolu deyir tapılır. Yol bunun qət elədi. Bax A-dan B-yə 4 gəlib. Yəni 4 üstəcələ. B-dən C-yə nə gəlib? 8 üstəcələ. C-dən D-yə nə gəlib? Yenə 4. Topladın ümumi nə elədi? 16 metr elə. Bu yol. Yer dəyişməyə görə desəydi, S yer dəyişmə özümüz üçün tapırıq. Yer dəyişmə cismin başlanğıc və son vəziyyətini, son nöqtəsini birləşdirən istiqamətlənmiş düz xətt varsa, 8-ci sı burada 8 metr olur. Yer dəyişməyə görə desəydi 8 metr götürərdik. Yer dəyişməyə görə orta sürət tap. İndi yer dəyişmə hələlik bizə lazım deyil. S = VT düsturundan V-ni tapanda S yolu, yəni yola görə biz orta sürət tapırıq. Bölük T-yə. Yolumuz neçə idi? 16 bölünsün 4 T4-dür. Cavab 4 metr böl saniyəyə. Cavabımız 4 metr böl saniyə. 9 nömrəli suala baxırıq. Deyir ki, cismin yerdaşmasının proyeksiyanın zamanla asılı profili qrafikin 1 2 isə 1 2 hissəsi, bax bunu var. Burdan götürüb gətirib burdan çəksək görərik düz xətt asılı. Düz xəttlə hansında onun eyni istiqamətində asılı. Düz xəttli bərabər sürətlidə. Bərabər yerinəşən variantlardan atırıq. C bəndi getdi. X bərabər yavaşlayan yerinəşən atırıq. Cavab x ox istiqamətində. Əgər yuxarı getsəydi x ox istiqamətində olardı. Ağza aşağı gedirsə x oxunun əks istiqamətində düzxəttli bərabər sürətli. Cavab d bəndidir. 10 nömrəli suala keçirik. Koordinatın zamanla əlaqə grafi nəəsən dişinin sürətinin proyeksiyasını hesablar. Sürətin düsturu belə bərabər x - x0 Nə isə x sonda duranda burada cisədin mənfi 30 - x0 başlanğıc neçədən başlayır? 0-dan. Ölək t-də 20, 20 saniyədir. T-də baxın 20-dir. Bu demək mənfi 30 böl 20 sıfırlanınca etdi. -1.5 metr böl saniyə. Yəni Onlu nömrəli sual x oxu istiqamətində bərabər yavaşlayan. Bərabər yavaşan deyirsə, 2, 0, üstəcəli, məsələn, x 0 üstəcəleh məsələn v0t - at kvadrat olmalıdır bölək 2 və ya -v0t üstəcəleh at kvadrat bölək. Ki, yəni biri mənfi, biri müsbət olmalı. Baxın burada d e, bəndini atırıq çünki o bərabər sürətlidir. Sonra bizə e, x oxu istiqamətində bərabər yavaşlayan, iç xox istiqamətindədirsə, deməli sənin v0-ın var, v0-ın qarşısı müsbət olmalıdır. Bərabər yavaşlayan isə a-nın qarşısında, yəni əvvəlində duran, əvvəlində duran v0-da müsbət, təzildə mənfi. Görək ona uyğun olan. Bax bu müsbət-müsbətli lazım deyil. v v-in v-nd olmalıdır, v-nd olmalıdır. Burda da b yoxdur, cavab c bənlidir. Bax. Buna baxın, elə bir yecəli belədir də. v0-ti cıxaq t kvadratı, yəni a t kvadratı beləcə. 12 nömrəli suala baxsaq, sürətin modun zamanından asılıq qrafi, təcil a bərabərdir v böl t. Burdan bir dənə düzbucaqlı üçbucaq düz yaratsaq, diqqətlə fikir verin, v ilə t-nin asılılığında. Mən burdan gətirib bura v, bura t desəm, bura alfa bucağı bir dənə desəm tangens alfa deyir ki, mənə tap vasitsənsə qarşımdakı katetin mavi tərəfə böl. B'ni t'yə böl. Bizə də b'ni t'yə bölmək a eləyir. A da deməli tangens alfadır. Bu o deməkdir ki, 1-ci rübdə tangens alfa artan olduğuna görə bucaq artdıqca təcil artır. Bax burada biraz balacadır. Gecədə bucaq nə olur? Artdı. Fikir verin. Ola bilər bu görünməsin. Bax balacadır. Gecədə bucaq artdı. Bax düşən t'yə qədər biraz da artdı çıdən təyə qədər bir az artdı. 1-dən t-yə qədər lap çox artdı. Deməli ən böyükdirsə bucaq ən böyük olan cavab A bəndidir. O reis bərabər sürətlə hərəkət edən x0-ın 25, sürətinc isə vx-in -5 olan cismin hərəkət tənliyi x = x0 + jrexvt-dir. Bərabər sürətlə hərəkət edən x = x0-ın yerinə 25 veririk hüqumatınız baxın. Bu cismin də yerinə -5 yazıram. -5t. Çıxıb cavabımız 25 - 5t, yəni bəzi sualı keçirik. Burda da deyir şey heç bunu qəsmətə şur. Sizin sürətiniz proqessan bay necə asılıdır burada? Yəni burada görürsüz konstantdır. B ilə t konstanta düzxətlə bərabər sürətlidir. Yəni s ilə t düzaxılı olan cavablar olur. A bəndinə atırıq, A bəndi gedir, E bəndi gedir. Sadəcə olaraq x oxunun əksinə doğru gedir. Yəni aşağıdan Düz asrın təs aşağıdan ola. Yuxarıdan olsaydı C bəndini götürərdi. İndi yuxarıdan deyil, aşağıdandır. Aşağıdan olduğuna görə elə aşağı gedən cavab B bəndi olaraq. Növbəti sualımız 13 nömrə, 15 nömrəli sual, 12-ci zəhəd eləmi? Hə. Aşağıdaşdan hansı sürətin vahididir? Sürətin vahidi metr bölünsüniyə və ya metr vur saniyə üstü -1. Elə metr bölünsüniyə deməkdir cavab B bəndi. 16 nömrəli sual yenə bayaqçı sualdandır. V = x/t yazsaq bura, diqqətlə fikir şey verin, V = x/t x-i t-yə bölmə yerə tangens alfa deməkdir. Yəni bucaq modul zəncirsi hansı bucaq balaca, bax burada balaca bir sikl idi. Bucaq burada lap kiçəldi, burada böyük desə bunu götürərdim. 2-də bir az azalır, 3-də bir az, 4-də lap çox azdır. Deməli az deyirsə 4 olanı, modulca və ya belə yadda saxla da. Hə? ə sürətin böyük olması xətcə yaxın olan böyük desə biri götürərdim. Sürətin kiçiyi deyən x-dən uzaqda duran. X-dən uzaqda duran nöqtə hansıdır? 5 nöqtəsi. Və ya mən dediyim kimi də burada bucaqlar var. Ba-ba 5-ə ba, ba, var. Bir çıxdı. Elə bir dənə belə eləsəm, düz xətt çəksəm, biri var. Məsələn, bir dəqiqə silin. Bunu düz aldım. Yaşımın kəsini götürdüm. Bağcaşı aydın olsun. Ərə belə üzündən izah eləmirik. Diqqətlə fikir verin. Baxın, burdan bir dənə belə xətt çəksən, necə düz xətt çəkdin, nə buna yəcəyəcəyəm, düzdür. Bu bucaqlar, fikir verin. Burada biri var, buran bu ola bilər. Görürsüz bucaq balaca, ikinci bucaq böyük, bax böyükdür, üçlə, bu xəttin arası, iki ilə xəttin arası, bir ilə xəttin arası çox bucaqdır. Burada da en küçük değer diyen, yani. en küçük dediğine göre bu balacı olanı da 5 noktasını götürsün. 17 Düşürümüz nə idi? V 0 başlanğıc elibalıqdan çıxıbdı. Baq, simullah eləyib. V sonda duran bura gəlib boylansan 0-dır. Yəni son sürətinin 0 olur. T də 2-dir. Təcil istəyir bizdən. A bərabər sual. Təcilin düsturu necə idi? A = V - V0 / t. V sonda duran 0-dır. Sıfır, -6 / t də 2-dir. -6 / 2-də -3 metr/saniyəti var. Bu mənfi olduğu istiqamətini göstərir. Zaten istiqamətdə aşağıya doğru deyəndə mənim tədrimim istiqamətin məni yerə çətir deyir. 18 ə, sürətin presen zamanla asılı qrafikinə əsasən düz xəttlə bərabər sürətlə hərəkət edir. Bu fikir ancaq belədir. Bərabər sürətlə hərəkət edir. 4 saniyə sonra sürət nə olar? Bərabər sürətlə hərəkətdə 1 gün sonra da sənin sürətin 20 olacaq. 5 dəqiqə sonra da 4 saniyə sonra da niyə? Ağzımızda nə deyirik? Bərabər sürətli. 19 e, x oxu istiqamətində v0 20 başlanğıc sürəti ilə hərəkət edən cismin təzrin prosesində zamansallıq qrafiklik 3 saniyə sonra bu cismin sürətini hesabla. A-nı da qrafikdən iki götürürəm. Baxın, təzrin də 2-dir, bərabər təzrin hərəkətidir. T isə 3-dür. Yenə deyirəm, vahidləri özün yazmıram ki, vahid yazana biraz çox vaxt gedir. Cavab v = v0 + aT. Çünki Instagram-a yükləyirəm bu videonu. 15 dəqiqədən artıq sürətlə 20°dək hərəkət quraq. 3 dəqiqədə 620 dəcələndə 26 metr/saniyə. 20 nömrəli sual. Yenə yəni, uşaqlar bunu belə eləsəm, bura S, bura T desən, e, tangens alfaya görə qarşı kateti, yəni S-i buna bitişik olanı T-yə böl deməkdir. S böl T. Bizdə birlik ki uşaqlar s-t-yə böləndə v-ni eləyir v bərabərdir s bölətə deməli elə tangens alfamız da v-yə bərabər. Bənzə elədim yəni sürətin proyeksiyası. Bu sualda bu qədər növbəti videoda görüşənə qədər bu